Bakı Dövlət Universitetinin rektorunun maliyyə məsələləri üzrə müşaviri Mirzə Rəşidoğlu Mirzəyev və universitetin komendatı Şahlar Bəcəliyev sağlanıb. Unikal orqan əldə etdiyi məlumata görə hadisə Bakı Dövlət Universitetində baş verib. Hadisəni törədən 1963-cü il təvəllüdlü İsmixan Mirzəyev isə polis tərəfindən saxlanılıb. Yaralılar xəstəxanaya yerləşdirilib, vəziyyətləri qənaətbəxşdir. Bizdə problemli yollar yoxdur, problemi ictimaiyyət yaradır. Salih Məmmədov. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə yollar rayon mərkəzindən onun ərazisinə qədər verilir. Daxili yollar isə rayonların və yerli bələdiyyələrin balansındadır. Bizə həmin rayonlardan sifarişlər verilir. Unikalor xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov deyib. Onun sözlərinə görə, dövlət investisiya proqramında nəzərdə tutulan bütün yollar bu ildə ayrılmış vəsait hesabına təmin edilir. İlin sonuna qədər təhvil veriləcək. O cümlədən bu il Bakıda 361 km yolun təmiri nəzərdə tutulub. Sədr ölkədəki avtomobil yolların keyfiyyətinin aşağı olması barədə səslənən fikirlərə də münasibət bildirib. Bizdə problemli yollar yoxdur. Yollar təmir edilib. Ancaq müəyyən hissəsi sıradan çıxa bilər. Problemi ictimaiyyət özü bilmədən yaradır. Azərbaycan dövlətinin qayğısı ilə son dövrlərdə 17 min kilometrdən çox yol tikilib, təhvil verilib. Burada problem nədən yarana bilər, deyə o bildirib.